İranda ötən sutka ərzində 184 nəfər koronavirustan ölüb. Medikal media xəbər verir ki, bu sözləri İranın Səhiyyə, Müalicə və Tibbi Təhsil Nazirliyinin sözçüsü Sima Sadat Lari deyib. Lari'nin sözlərinə görə bununla da virustan ölənlərin sayı 24840 nəfərə yüksəlib. Nazirlik rəsmisi deyib ki, İranda ötən 24 saat ərzində 3605 nəfər koronavirusa yoluxub. Virus daşıyıcılarından 3948 nəfərin vəziyyəti ağırdır. Qeyd edək ki, İranda indiyədək 3,82 milyondan çox diaqnoz testi həyata keçirilib.